Belçika Ermeni separatçılarının dırnaqarası keçmiş dövlət naziri Ruben Vardanyanı Avropa İttifaqı və bütün Qərb üçün təhlükə adlandırıb. Bu barədə Europorter nəşri məlumat yayıb. Nəşr qeyd edir ki, Rusiya separatçıları yüzlərlə PUA ilə təmin edib. Onlardan təxribatlar və regionda yeni müharibəyə başlamaq üçün istifadə oluna bilər. Europorter nəşri Ruben Vardanyanın Cənubi Qafqazda qeyri-sabitlik mənbəyi yaratmaqla məşğul olduğunu yazıb. Qeyd edib ki, Vardanyana təcili sanksiya tətbiq edilməlidir. Buna səbəb onun rəhbərlik etdiyi şəbəkənin Rusiyada çirkli pulların yuyulmasında, nağdlaşdırılmasında və ya qeyri-qanuni yolla ölkədən çıxarılmasında ittiham olunan digər şirkətlərlə əməkdaşlıq etməsidir. Nəşr Ukrayna kəşfiyyatını istinadla yazır ki, Rusiya Qarabağdakı qanunsuz silahlı dəstələri bombardıman sistemləri ilə təchiz edilmiş, yüzlərlə Çin istehsalı olan kəşfiyyat və hücum pualları ilə təmin edib. Həmin silahların tədarükü ilə bağlı əmrin Rusiya Federasiyası Baş Qərargah rəisinin mavini Alekseyev Kim tərəfindən verildiyi iddia edilir. Onlardan təxribatlar, Bakı ilə İravan arasında sülh danışıqlarını sabotaj etmək və ya Qərbə qaz nəqlinin qarşısını almaqla regionda yeni müharibəyə başlamaq üçün istifadə oluna bilər. Bu təhlükənin qarşısını almaq vaxtıdır. Vardanyana qarşı nəinki sanksiya tətbiq etməyin, həm də onu Interpolun və digər Qərb kəşfiyyat orqanlarının axtarışa verdiyi siyahıya salmağın vaxtı çatıb deyə nəşr qeyd edib.